İbadetlerin adileşmemesi. Ümumiyyətlə, insan gərək vaxt aşırı ara sıra elmin və ibadətin fəzilətini mütaliə eləsin. Elmin və ibadətlərin fəzilətini mütaliə eləsin. Əgər insan mütaliə eləməzsə, yəni bu üsulla imanını, təqvasını artırmazsa, təbii ki, onun üçün zaman-zaman adiləşər. Bunun bir çox üslubları var. Dediyimiz ki, birincisi nədir? Həmin mövzuda, həmin xüsusda elm almaqdır. İbadətlərin fəziləti mövzusunda və elmin fəziləti mövzusunda elm almaqdır. Və insan bəzən unudur etdiyi ibadətin nə qədər yüksək bir yəni məqamı olduğunu və onun üçün adiləşir. Çünki yüksək məqam insan üçün adiləşə bilməz. Əgər bir şey insanın qəlbində o yüksək himmə varsa, möhkəm çalışma varsa, sən adi bir dünyəvi işdə sən məqsəd qoymuşsan ki, öz qarşıva hər hansı bir işi yerinə yetirmək, yaxud da hər hansı bir məsafəni qət etmək və yaxud da hər hansı bir nəticəyə nail olmaq. Ev tikirsən, evin içində köçmək, məsələn. Yarıya çatanda bıraxsan işi, məqsəd var, məqsədə çatmaq üçün. Niyə? Sən artıq bilirsən ki, ev nədir, onun içində yaşamaq nədir, öz ev olmaq nədir, məsələn, soyuqdan qorunmaq nədir. Sən bunları dərk edirsən. Və bilirsən, qabaqdan qışı var, filanı var, sənə evə ehtiyacın var. Yəni, səndə olan o böyük məqsəd, o sonda nəticəyə çatına qədər ondan əl çəkmirsən, işindən vaz keçmirsən. Eyni kimi də insan gərək bilsin ibadəti, ibadətin fəzilətini, niyə görə ibadət etdiyini, o ibadətin nəticəsini də nə gözləndiyini. Əgər insan bunu dərk edərsə və sonra ara sıra da onu xatırlayarsa, onu unutmazsa, yadından çıxartmazsa, onun üçün heç vaxt ibadət adiləşməz. Amma insan onu dərk etməzsə, hətta Quran oxumaq, hətta fərz namazlar belə insan üçün adiləşə bilər. Hətta fərzlər belə insan üçün adiləşə bilər. İnsana şeytan vəsvəsə edə bilər ki, hə, namaz qıldın, nə olsun ki? Lap qıldın, sonra. Niyə? Səbəb nədir? İnsan ya dərk etmir və yaxud da onu vaxt aşırı xatırlamadığını görür, unudur. O fəziləti və yaxud da onun üzərində niyə vacib olduğunu unudur ona görə. Onun səbəbindəndir. Ümumən, yəni bütün elm haqqında, yəni xüsusən sualın yəni ibadətinə ibadəti və hər bir şey insan gərək vaxt aşırı nə etsin, mütaliə etsin, oxusun. Bu səbəblərdən biridir. Lakin başqa səbəblər də var. Ümumən iman artırıcı və təqva artırıcı səbəblərin hamısını yapışmaq, dua etmək, xüsusən duanın müstəcəb vaxtlarında və həmçinin ən gözəl səbəblərdən biri də salih qövmdən olmaq, yaxşı insanlarla durub oturmaq. Əgər insan nə qədər yaxşı insanların ətrafında olarsa, o qədər də həm imanını rahat-rahat artırar və yaxud da sabit saxlayar, azalmağı qoymaz və həmçinin də onun üçün ibadətlər adiləşməz. Çünki davamlı olaraq Allahın zikrində olar və ətrafındakılar ona zikri xatırladar. Ətrafındakılar birbaşa dillərinin də olmasa, əməlləri ilə ona zikri xatırladar. Lakin insan nə qədər fasik qövmin içərində olarsa, onlarla qaynayıb qarışarsa, onlar ona Allahı və onun zikrini unutmağı xatırladarlar. Addım bə addım Allahın zikrindən onu uzaqlaşdırarlar və onun qəlbini imandan və qəlbini dindən soyudarlar. Və onun üçün, təbii ki, istər ibadət olsun, istər qeyriləri adiləşər və hətta qəlbi ola bilsin ki, qaralar və onun üçün artıq halalla haramın fərqi qalmayan hala bir gəlb çata bilər. Çünki insan günahlar etdikcə, haramlar etdikcə qəlbi qaralır. Və artıq onun üçün halal haramın fərqi qalmır. Ona görə ibadətlərdən həzz almaq üçün, ibadətlərdən ləzzət almaq üçün səbəblərdən və ən gözəl səbəblərdən biri də davamlı olaraq salih qövmin içində olmaq. Fikir verin, bizim şəriətimiz bizə əmr etdiyi işlərdən biri də cəmaat olmaqdır. La təsimu bi həbillahi
Cəmiyyə Allahın dinindən cemaat olarak hamılıqla yapışan. Cemaat olarak hamılıqla yapışan. Baxsaq, cemaat namazları, bayram namazları, cümə namazları, Ramazanda teravihler, hamısı cemaatla namazlar bunlar. Ve həmçinin bundan başka da müəyyən cemaat namazları var. Necə ki hədisdə Peyğəmbər buyurur ki, kim əgər gecə qalxar, ailəsinə qaldırar, iki rəkat namaz qılarlarsa, Allahı çox zikr edən kişilərdən və qadınlardan yazılırlar və s. Həmçinin oruc var, cemaatla, hamılıqla bir yeri tutulan Ramazan orucu var və həmçinin həc var, cemaatdır, zəkat cemaata çağırır. Baxsaq, İslam dini çox məsələlərdə cemaatı əmr edib. Cemaatı əmr edib. Çünki cemaat bərabər olanda günahlardan uzaq olur. Cemaat bərabər olanda bir-birinə Allahın zikrini xatırladır. Hətta dillə olmasa belə əməlləri ilə və davamlı olaraq insanlarda iman yüksəkliyi qalır. Hətta səhabələr Allah onlardan razı olsun, özlərində hiss edərdilər Peyğəmbər səsəmin yanına ayrılandan sonra imanın zəiflədiyini. Biz bu arada açıq aydın hədis var ki, şikayətlər ki, ya Rasulullah, biz sənin yanında olanda imanımızın güclü, amma sənin yanından ayrılan sonra zəiflədiyini hiss edirik. Yəni, münafiqlik kimi sayırlar bunu özlərində. Bu, əgər səhabələrdə baş verməsi mümkünsə və Peyğəmbər səsəmin zamanında bizlərdə necə? Bizlərdə necə? Yəni, bizim halımız nədir? Ona görə çalışıb cəmaat olmaq, yaxşı insanlarla bir yerdə olmaq. Cəmaat deyəndə hər cəmaatla yox, təbii ki, salih qövmdən və yaxşı insanlarla, o kəslərlə ki, onlar sizə haqqı tövsiyə edir və haqqı öyrənirlər.